Herkese salam dostlar, kanalıma ve videoma hamınız hoş gelmişsiniz. Bugün sizlerle birlikte 7. sınıf edebiyat dersliğinden sayfa 53'te mövzulardan birini seçip işler mövzusundan eser vətənimizin mənə necə tanıtdı mövzusunda esse yazar. Burada mən yazmışdım ama size videonu çəkmək yadımdan çıxıb. Yadımdan çıxıb deyəndə videonu başlatmamışam. Onun üçün gəlin mən bunu sizə oxuyum və ardını birlikdə yazaq. Əsər vətənimizi mənə necə tanıtdı? Esse. Səməd Vurğunun Azərbaycan əsəri mənim üçün çox dəyərli bir şeirdir. Bu şeiri oxuyanda həm vətənimizin gözəlliyini, zəngin tarixini və xalqımızın mərdliyini daha dərindən tanıdım. Şairin sözlərində dağlarımızın ucalığı, bulaqlarımızın saflığı, çiçəklərimizin ətri, şəhərlərimizin gözəlliyi canlanır. O Azərbaycanı bizə ana kimi bizə yaza bilərik ki, o Azərbaycanı bizə ana kimi təsvir edir. Tanıtdı da yaza bilərim, mən təsvir edir yazıram. Kimi təsvir edir. Sonra da cümləmizi tamamlaya bilərik ki, məsələn, və hər birimizi bu ana torpağı sevməyə, qorumağa səslənir. Yazaq ki, və hər birimizi bu ana torpağa sevməyə, bağışlayın burada A yazmışam, siz I yazın. Torpağı sevməyə, qorumağa səslənir. Sevməyə, qorumağa səslənir. Yaza bilərik ki, şeirdə həmçinin doğma elə, yurda, xalqa sevgi duyğusu güclü şəkildə hiss olunur. Yazaq ki, şeirdə həmçinin doğma elə, bu arada sonunda sizə oxuyacağım çünki bəziləri yazını başa düşməyə bilər. Ona görə axırda bunun hamısını oxuyacağım sizə. Yazdım doğma elə, yurda, xalqa sevgi duyğusu güclü şəkildə hiss olunur. Səməd Vurğun yaza bilərik ki, Səməd Vurğun göstərir ki, insanın kimliyi, kökü və gücü onun vətənindədir. Yazaq ki, Səməd Vurğun göstərir ki, elə belə sığ yazıram, Səməd Vurğun göstərir ki, insanın kimliyi, kökü və gücü onun vətənindədir. Mən bu şeirdən öyrəndim ki, burada deyir ki, əsər mənə bu
əsər vətənimizi mənə necə tanıtdı? Yəni özündən də biraz qatıq qatmalısan. Mən bu cür şey eləmişəm. Yazmışam ki, mən bu şeirdən öyrəndim ki, vətəni sevmək təkcə sözlə yox, əməllə olmalıdır. Mən bu şeirdən öyrəndim ki, siz yaza bilərsiniz. Mən bu şeirdən öyrəndim ki, vətəni sevmək təkcə sözlə yox, əməllə olmalıdır. Vətəni sevmək təkcə sözlə yox, əməllə. Bağışlayın, səhv yazdım 2 dənə mən. Bunun üstünə xətt çəkək. Bu arada siz mən cümləni qurtardıqdan sonra yaza bilərsiniz. Çünki mən çox vaxt çaşıram. Yəni onun üçün əməllə olmalıdır. Olmalıdır. Digər cümləmizə keçək. Vətən üçün oxumaq, işləmək, onu inkişaf etdirmək hər birimizin borcudur. Yazaq ki, vətən üçün oxumaq, vətən üçün oxumaq, işləmək hər birimizin borcudur. Digər tərəfini çevirib oradan yazaq. Hər birimizin borcudur. Sonra yaza bilərik ki, bu əsər mənə Azərbaycan adlı böyük bir dəyərin bəli dostlar, yaza bilərik ki, bu əsər mənə Azərbaycan adlı böyük bir dəyərin yazaq ki, bu əsər mənə Azərbaycan adlı böyük bir dəyərin sahibi, Azərbaycan adlı böyük bir dəyərin sahibi olduğumu xatırlatdı. Olduğumu xatırlatdı. Xatırlatdım. Mən yaza bilərik ki, mən fəxr edirəm ki, belə gözəl bir vətənin övladıyam və onu sevmək, qorumaq mənim ən müqəddəs borcumdur. Yazaq ki, mən fəxr edirəm ki, belə gözəl bir vətənin övladıyam. Mən fəxr edirəm ki, belə gözəl bir vətənin övladıyam. Və onu sevmək, qorumaq və onu sevmək, qorumaq mənim ən müqəddəs borcumdur. Mənim ən müqəddəs borcumdur. İndi
mən bunu sizə biraz qısa şəkildə oxuyum. Əsər vətənimizi mənə necə tanıtdı? Səməd Vurğunun Azərbaycan əsəri mənim üçün çox dəyərli bir şeirdir. Bu şeiri oxuyanda mən vətənimizin gözəlliyini, zəngin tarixini və xalqımızın mərdliyini daha dərindən tanıdım. Şairin sözlərində dağlarımızın ucalığı, bulaqlarımızın saflığı, çiçəklərimizin ətri, şəhərlərimizin gözəlliyi canlanır. O Azərbaycanı bizə ana kimi təsvir edir və hər birimizi bu ana torpağı sevməyə, qorumağa səslənir. Şeirdə həmçinin doğma ilə yurda, xalqa sevgi duyğusu güclü şəkildə hiss olunur. Səməd Vurğun göstərir ki, insanın kimliyi, kökü və gücü onun vətənindədir. Mən bu şeirdən öyrəndim ki, vətəni sevmək təkcə sözlə yox, əməllə olmalıdır. Vətən üçün oxumaq, işləmək hər birimizin borcudur. Bu əsər mənə Azərbaycan adlı böyük bir dəyərin sahibi olduğumu xatırlatdı. Mən fəxr edirəm ki, belə gözəl bir vətənin övladıyam və onu sevmək, qorumaq mənim ən müqəddəs borcumdur. Bəli dostlar, videom bura qədər idi. Videomu bəyəndinizsə kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.